Bir neçə gün əvvəl sosial şəbəkələrdə Şəkinin Kiçik Dəhnə kəndində 15 yaşlı qızın ərə verilməsi ilə bağlı görüntülər yayıldı. Cavabdeh qurumlardan olan Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən qız artıq ailəsinə təhvil verilib və onun təhsilini davam etdirməsi üçün hər cür şərait yaradılıb. Az yaşının 18 yaşı olandak Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən qız nəzarətdə saxlanılacaq. Bununla bağlı ailə ziyarət edilibdir. Daxili İşlər Nazirliyi, Ailə, Qadın və Uşaq Problemləri Dövlət Komitəsinin və Yerli İcra Hakimiyyəti əməkdaşları birgə olaraq ailədən və əks tərəfdən izahatlar alınıbdır. Onlarla bağlı ehtiyacı olan psixoloji, hüquqi, sosial dəstək göstərilir bu dəqiqələrdə də eyni zamanda. Ailə nəzarət altındadır. Uşağın özünün yetkinlik yaşına çatmayan şəxsin sağlamlığı, təhsilində yayınıb yayınmaması ilə bağlı aydınlaşma işləri aparılır. Ehtiyacı olan halda müvafiq tədbirlər də görüləcək. Bununla bağlı qeyd etmək istəyərdik ki, Dövlət Komitəsi tərəfindən də cəmiyyətdə uşaq nikahlarının qarşısı alınması ilə bağlı tədbirlər davam etdiriləcək və valideynlərə, qohumlara, həmin qız uşaqların qarşısı alınması bu sahədə işlərin görülməsini çağırış edirik. Yol verilməzliyini də qeyd edirik uşaq nikahlarının. Bu bir qanun pozuntusudur və uşaq nikahı məişət zorakılığının bir növüdür. Xatırladaq ki, Daxili İşlər Nazirliyi tərəfindən aparılan araşdırma zamanı 2005-ci il təvəllüdlü qıza 1991-ci il təvəllüdlü şəxsin evləndirilməsi faktı öz təsdiqini tapıb.